Qaradağlı hadisəsi ilə bağlı indiyədək 12 nəfər beynəlxalq axtarışa verilib. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, erməni silahlı birləşmələrinin üzvləri azərbaycanlıları bir milli qrup kimi məhv etmək məqsədi ilə 14-17 fevral 1992-ci il tarixlərində Xocavəndin Qaradağlı kənd sakinlərindən 9-u az yaşlı, 10-u qadın, 14-ü 60 yaşdan yuxarı, 34-ü kişi cinsindən olan cavanlar olmaqla 67 nəfəri öldürüblər. 2 nəfərə ağır bədən xəsarətləri yetiriblər. 9-unu isə girov götürüblər. Eyni zamanda yaşayış binalarını və dövlət obyektlərini qarət edərək yandırıblar. Erməni hərbi birləşmələri Xocavənd rayonunun Qaradağlı kəndində yaşayan 200-dən artıq azərbaycanlı əhalini yaşadığı yerdən didərgin salmaq məqsədi ilə müxtəlif vaxtlarda onların həyətyanı sahələrinə və yaşadıkları evlərə basqınlar etmiş, qarətlər törətmiş və digər zorakılıq hərəkətlərinə törətmişdir. Azərbaycan Respublikasının ərazilərində erməni silahlı birləşmələri və Ermənistan silahlı qüvvələri tərəfindən yerli azərbaycanlı əhaliyə qarşı törədilmiş sülh və insanlıq əleyhinə, müharibə və digər cinayətlərin araşdırılması məqsədi ilə birgə istintaq əməliyyat qrupu yaradılmışdır. Azərbaycan ərazilərində qanunsuz fəaliyyət göstərən separatçı rejimin silahlı hərbi birləşmələri və Ermənistan silahlı qüvvələri tərəfindən yerli azərbaycanlı əhaliyə qarşı törədilən sülh və insanlıq əleyhinə, habelə müharibə və digər cinayətlərin araşdırılması məqsədi ilə istintaq əməliyyat qrupu yaradılıb. Hazırda Respublika Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə istintaq tədbirləri davam etdirilir.